Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji dopleri dalakatorundan izlənilən atmosfer proseslərinə əsasən 11 sentyabr saat 12 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Beyləqan, İmişli, Sabirabad, Saatlı, Biləsuvar, Salyan, Şirvan, Kürdəmir, Zərdab, Göyçay, Axsu, Hacıqabul, Ağcabədi, Abşeron, Yevlax rayonlarının bəzi ərazilərində, həmçinin Bakıda və Abşeron yarımadasının ayrı-ayrı ərazilərində arabir lokal leysan xarakterli intensivləşən yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində zəif canlı küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda yağıntılı hava şəraitinin davam edəcəyi, Dağlıq Şirvan, Şəki Zaqatala, Quba Xaçmaz, Abşeron Xızı, Mərkəzi Aran iqtisadi rayonlarının ayrı-ayrı ərazilərində arabir şimşək çaxacağı, leysan xarakterli intensiv yağıntılı olacağı, dolu düşəcəyi proqnozlaşdırılır. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.